Sosyal şəbəkələrdə ruhi əsəb xəstələrinin müalicə aldığı tibb mərkəzindən video yayılıb. Qalan News xəbər verir ki, yayılan videoda bir qrup gəncin ruhi əsəb dispanserində müalicə alan şəxsi ələ salması və onu kameraya lentə alması əks olunub. İddiaya görə görüntülər Maşdağada yerləşən dispanserdə qeydə alınıb. Qeyd olunan video insanlar tərəfindən tənqidlə qarşılanıb. Onlar əsəb xəstələrinin ələ salınmasını hiddətlə qarşılayıb. Həmçinin bu insanların xəstəxana daxilinə necə keçməsi də müəmmalı qalıb. Sözü gedən videonu təqdim edirik.